Amerikana proqramında sizə ABŞ-ın bir çox şəhərləri haqqında danışmışıq. Bugün isə paytaxt Vaşinqtonda tarixi məhəllədəyik. Milyonlarla turisti qonaq edən qırmızı kərpiclərlə döşənmiş bu məhəllənin adı Georgetown-dur. Georgetown siyasi ağırlığı ilə tanınan paytaxt Vaşinqtona bir qədər əyləncə, rahatlıq, istirahət gətirən məhəllələrdəndir. Kafe, restoran, dükanlarla yanaşı, tarixi küçələr, binalar da məhəllədə göz oxşuyur. Georgetown ilk dəfə 1751-ci ildə liman kimi Maryland vilayətinin ərazisi olaraq inşa edilib. Ancaq sonradan, Vaşinqton şəhəri 1895-ci ildə hökumət formalaşdırandan sonra məhəllə paytaxta birləşdirilib. O zamandan bəri şəhərin ikonik bölgəsinə çevrilən Georgetown-da tarixi keçmişə hər an hiss etdirən əsas bina Vaşinqtonun ən qədim daş evidir. 1765-ci ildə inşa edilən Old Stone House indiyə qədər qorunub saxlanır. Georgetown-un ev sahibliyi etdiyi başqa bir tarixi hadisə isə birbaşa paytaxtın salınması ilə bağlıdır. Belə ki, ABŞ-ın ilk prezidenti George Washington şəhərin salınması üçün torpağın mülkədarları ilə danışıqları məhz məhəllədəki Forest Marbury House-da aparıb. Hazırda isə bu binada Ukrayna səfirliyi yerləşir. Ümumiyyətlə, Georgetown-da ona yaxın səfirlik binası var. Onlar arasında Fransa, İsveç və Kamerun səfirlikləri də yer alır. Georgetown-un tam mərkəzində ABŞ bayrağı ilə yanaşı dalğalanan Azərbaycan bayrağına rast gəlsəniz, təəccüblənməyin. Burada ABŞ-Azərbaycan Ticarət Palatasının Vaşinqton bürosu yerləşir. Paytaxta gələn turistlər xüsusilə axşam saatlarında Georgetown-u ziyarətə üstünlük verir. Onlar arasında xarici ölkələrdən gələnlər çoxluq təşkil edir. Vaşinqtona konfransa qatılmaq üçün gəlmişəm və istifadə edib istirahətə də vaxt ayırmışıq. Oteldəkilərdən gözəl xatirə üçün haraya getməyə məsləhət gördüklərini soruşduq və onlar Georgetown dedi. M küçəsi ilə Wisconsin prospektinin kəsişməsi Georgetown-un ürəyi hesab edilir. Bu kəsişmədən hər dörd istiqamətə doğru dükanlar, restoranlar uzanmaqdadır. Potomac çayı da buradadır. Sahildə gözəl nahar etdik. Dəniz yeməkləri xoşlamasam da, buradakıları çox sevdim. Hello. Georgetown-un ən görməli yerlərindən biri də waterfront-dur. Potomac çayı boyunca uzanan bu sahildə bəziləri istirahət edir, bəziləri kayak sürərək idman edirlər, başqaları isə yaxtaları ilə sahilə yanalır. Çayın sahil hissəsi Georgetown-un ən çox sevdiyim yeridir. Buradakı sakitlik yerli sakinlərin istirahət mənbəyinə çevrilib. Potomac çayı boyu uzanan C&O kanalı da məhəlləyə gözəllik verən elementlərdəndir. Belə kiçik görünməyinə baxmayın, 300 kilometr uzunluğu olan bu kanalda bir zamanlar gəmilər kömür daşıyıb. Müzik
Georgetown'da qonaq olan Hollandiyalı bu ailə isə buranın kəndi xatırlatdığını deyir. Now here there are flowers next to the street and küçələri güllər bəzəyir. Atmosfer çox gözəldir. Hər kəs xoşbəxt görünür. People look happier and less worries. Bir növ kəndə oxşayır. Like a village. Georgetown yerli sakinlərin də sevimli güşəsidir. İş vaxtına hara çıxanlara, alış-veriş edənlərə, hətta oyun oynayanlara da rast gəlmək olar. Duke Lee kimi. Yeah, occasionally. Arada oynayıram. Buradan keçəndə qarşıma Pokemon çıxsa, ayaq saxlayıb tutmağa çalışıram. Geniş ərazini əhatə edən bu tarixi məhəllə, bir tərəfdən nüfuzlu Georgetown Universiteti və Cambridge-lə, digər tərəfdən isə dünya şöhrətli insanlara səhnə olmuş Kennedy mərkəzi ilə çevrələnib. Kennedy-nin adını çəkmişkən bildirim ki, prezident olmamışdan əvvəl 1950-ci illərdə kongresmen və senator kimi burada yaşayan John Kennedy Georgetown'un yeganə tarixi fəxri sakini olmayıb. Amerika İstiqlaliyyət bəyannaməsinin müəllifi və 3-cü prezident Thomas Jefferson, ABŞ himninin müəllifi Francis Scott Key, eləcə də aktrisa Elizabeth Taylor bu tarixi məhəllədə yaşayıblar. Burada Scott Key'nin adını daşıyan park və hətta körpü də var. Georgetown'da həm də tarixi ixtiralardan biri baş tutub. Bəli, məhz Graham Bell ilk telefonu patentləşdirmək üçün uzun illər Georgetown'da yaşayıb və sonradan yaratdığı Bell Systems şirkətinin ofisini burada açıb. Georgetown hazırda da bir neçə nüfuzlu şəxsin evidir. Onlar arasında ABŞ-ın ilk dövlət katibi Madeleine Albright və eləcə də hazırki dövlət katibi John Kerry də var. Maraqlıdır, görəsən, bəs bu tarixi məhəllədə yaşamaq sakinlərə neçəyə başa gəlir? Daşınmaz əmlak şirkətlərinin ən son rəqəmləri göstərir ki, Georgetown'da ev almaq üçün ortalama 1 milyon dollarınızı nəzərdən keçirməlisiniz. Səbəbini isə turistlər daha yaxşı izah edir. History. There are very, very old houses. Çox-çox tarixi evlərdir. 17-ci əsrə aid evləri gördük. Bunları görmək möhtəşəmdir. Really nice to see. Then, you know, just having a great. Bura əladır. Hava gözəldir. You love it. I really like it here. Vaşinqtondan Amerikana proqramı üçün Emil Quliyev, Amerikanın səsi.